Türkiye'deki meşe yangınlarına geldikdə isə vəziyyət artıq ürəyə çandı. Belə ki, artıq Marmaris yenidən turistləri qəbul etməyə hazırdır. Bunu jurnalistlərə açıqlamasında Marmaris Bələdiyyəsinin sədri Mehmet Oktay deyib. Türkiye'nin Moğla vilayetinin Marmaris rayonunda iyunun 29-unda başlayan meşe yangınlarını 8 gün sonra söndürmek mümkün oldu. Yangınla mübarizədə qardaş Türkiye'ye kömək məqsədilə göndərilən Azərbaycan Fövqəladə Hallar Nazirliyinin ilk 100 nəfərlik yangın söndürmə dəstəsi də məhz Marmaris'də alovun qarşısının alınmasına səfərbər oldu. Bu müddət ərzində əzimlə çalışan Azərbaycanlı yangın söndürənlər buradan yerli sakinlərin alqışları ilə yola salınıb. 700 civarında gələn Azərbaycanlı askerimiz devamında helikopteri, uçağı, ambulansı, itfaiye araçları hakikaten onların verdiği destekte bizler için çok kıymetli. Gerçek anlamda dostluğu, kardeşliği de böyle olağanüstü süreçlerde gösterildiği için, gösterdikleri için ben tüm Azərbaycan devletine ve halkına teşekkürle bir borç biliyorum. Turizm zonası olan Marmaris koronavirus pandemiyası səbəbindən onsuz da çətin günlərini yaşayırdı. Bölgədə bir neçə gün davam edən meşə yangınlarının da bu sektora mənfi təsirləri oldu. Lakin Marmaris yenidən turistləri qəbul etməyə hazırdır. Marmaris Bələdiyyəsinin sədri Mehmet Oktay deyir ki, artıq yangınlar nəzarətə götürüldüyündən turistlər də tətillərini rahatlıqla burada keçirə bilər. Geniş bir alanımız yangında belki kaybetmiş durumdayız ama çok daha geniş alanımız, çok daha geniş doğal güzelliklerimizi hala daha muhafaza ediyoruz. O yüzden yani şöyle de bir algı oluşmasın, Marmaris tamamen yandı. Hayır. Ciddi bir zararımız söz konusu ama daha fazla güzelliğimiz de mevcutta. Dolayısıyla gönül rahatlığıyla gelip burada tatillerini geçirebilir. Qeyd edək ki, bu yangınlar nəticəsində Marmaris'də 13.600 hektar meşə ərazisi külə dönüb, 220 ev qismən və ya tam yanıb. Ramin Hüseynov, Səma Hüseynova, Şəlalə Şəfiyeva, İctimai Televiziya, Moğla, Marmaris.